Gürcüstan xalqı parlamentin 150 deputatını proporsional seçki sistemi əsasında ilk dəfə elektron səs verməklə təsdiq edərək öz seçimlərini edirlər. Seçkilərə qatılan siyasi partiyaların 428 namizəddən 150-si mandat qazanaraq bu binada xalqının gələcək müqəddəratını təyin edəcək. Ən çox namizəd Gürcü Arzusu Demokratik Gürcüstan partiyasındandır. 150 namizəd. Səhər saatları. Tbilisinin Qıldani rayonunda 60 saylı seçki məntəqəsindəyik. İnsanlar növbəyə dayanaraq səs vermə prosesinin başlamasını gözləyirlər. Gürcüstan Milli Elmlər Akademiyasının binasında təşkil edilən məntəqədə də eyni vəziyyətdir. Bu isə seçicilərin marağından xəbər verir və beləliklə səs vermə başlayır. Seçkilər sakit şəkildə keçirilir. Bir xoşa gəlməz hal baş verdi, onu da qısa müddətdə həll etdik. Amma hər hansı ciddi qayda pozuntusu qeydə alınmayıb. Müşahidələrimiz davam edir. Növbəti müşahidə etdiyimiz məntəqə Tbilisi Klasik Gimnaziyasında təşkil edilən 7 saylı seçki məntəqəsidir ki, buradakı prosesi də sizə təqdim etirik. Burada seçki prosesini Azərbaycandan və Türkiyədən gələn müşahidəçilər də izləyirlər. İndiyə kimi bir neçə seçki məntəqəsində olduq. İlkin təəssüratlarımız ondan ibarətdir ki, Gürcüstan Mərkəzi Seçki Komissiyası bu seçkilərə ciddi hazırlaşıb. Şu ana kadar yaptığımız gözlemlere göre gayet sakin bir şekilde seçimler geçiyor. Gürcistan halkı oylarını kullanmak üzere sabahın ilk saatlerinden itibaren sandık başlarına gelmeye başladılar. Gözlemlediğim kadarıyla şu ana kadar herhangi bir sıkıntı yok. Sakin olarak geçiyor. Çekiliş apardığımız məntəqələrde seçicilerin fəallığını şahidi olduq. Gürcüstanda seçkini ATƏT, NATO Parlament Assambleyaları, Avropa Şurası və Avropa Parlamenti, ATƏT'in Demokratik Təsisatlar Bürosunun missiyaları müşahidə edirlər. Ruslan Həsənov, Ruslan Əhmədov, David Nuraşvili, Nigar Etibar, Azərbaycan Televiziyası, Gürcüstan, Tbilisi.